yadında mı öten günler, ağaç altın bulak sesi, iller geçir bize kalır o günleri. Gel azizim, geçenleri yada salan, döne döne öten güne gün çatar mı, çalasan da çalasan da günü güne. Salamlar, özünüzü təqdim edin zəhmət olmasa. Əli Hüseynov, Lənkərandan qatılmışam. Lənkəran musiqi texnikumu bitirmişəm və Milli Konservatoriyanı bitirmişəm. İndi həmən kollecdə musiqi müəllimi, daha doğrusu xanəndəlik ixtisası üzrə müəllim işləyirəm. Əli, sənin çox qəşəng sesin var, çox qəşəng. Gəl bura. Səsin biraz boğulurdu. Mənə gəl ki, sən bir ton, məsəl üçün, yuxarıdan bunu oxuya bilərsin. Gəl əzizim, keçələri yada salan, dönə dönə. Görsən, səsin açıldı. Ötən günə gün çatarmın, çalasandan günü günə. Bax, səsi açıldı əlinin. Əli, çox qəşəng ifa elədin, amma heyf ki, biz heç birimiz dönmədik. Fikirləşirəm ki, sən buna ehtiyacın yoxdur. İnşallah, sən uğurlar arzu edirəm. Qəşəng söz dedim. Çox yaxşı dəstək oldu. Əli, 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 Əli. Bravo, Əli, bravo, Əli.